Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevrə şəhərində yerləşən mənzil qərargahında mayın 27-sində Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyasının açılış mərasimi keçirilir. Bu ilki Səhiyyə Assambleyasının mövzusu bütün səylər sağlamlıq naminə hər kəs üçün sağlamlıqdır. Azərbaycan Respublikası Assambleyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. 77-ci sessiya çərçivəsində Ümumdünya Səhiyyə Assambleyası 2025-2028-ci illər üçün iş proqramının layihəsini, vərəm və poliomielit xəstəliyinin aradan qaldırması strategiyasını, diqqətdən kənar qalan tropik xəstəliklərlə mübarizə üzrə yol xəritəsi, dəyişən iqlim şəraitində sağlamlığın qorunması tədbirləri və digər aktual məsələləri nəzərdən keçirəcək. Ümumdünya Səhiyyə Təşkilatının əsas illik forumuna dəvət olunan 194 dövlətin nümayəndələrinin diqqəti, həmçinin pandemiyanın qarşısının alınmasına dair saziş üzrə 2021-ci ildən davam edən işlərə yönələcək. Qeyd edək ki, Ümumdünya Səhiyyə Assambleyasının sessiyası çərçivəsində Səhiyyə Naziri Teymur Musayevin plenar iclasda çıxışı, təşkilatın üzv ölkələrinin səhiyyə nazirləri ilə iki tərəfli görüşləri və digər işçi tədbirlərinin keçirilməsi planlaşdırılır. Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası iyunun 1-də yekunlaşacaq. Qeyd edək ki, Səhiyyə Assambleyası Ümumdünya Səhiyyə Təşkilatının siyasətini müəyyən edən ali qərar qəbul edici orqanıdır.